Hər kəsə salam. Crypto Azərbaycan kanalına xoş gəlmisiniz. Bu gün bu videonu təzəliklə çəkmək istədim sizlərə, çünki yeni bir oyun kəşf etdim. Bildirdilər mənə, daha doğrusu dedilər mənə. Və girdim, 2-3 dəfə oynadım, mənə 15 dollarlıq bir card verdi. Vax blockchainindədir bu oyun. LM Worlds oyunu var bizim köhnə videolarımızın arasında tam ə ilə burda da Alien Worlds oyuna qazan məsələ və vəks blockchain haqqında, Atomic Hope və s. və s. məlumatı olmayanlar bu iki videonu izləyə bilərlər. Köhnə videolarımızdan 9-10 ay əvvəl paylaşmışdıq. Deməli yeni bir oyunda heç bir yatırma ehtiyacı yoxdur, yatırımsız bir şəkildə oynanılır və burdan mənim baxdığıma burdan kart düşdü. Bax, Wooden Sword yazılıb, 15 dollar dəyərindədir ə mən listəyə qoymuşdum, sonra çıxartdım təsadən. Etəc yoxdur. Həm bu şəkildə ə, indi başa sözüm siz ətraf nə edəməlisiniz və s. və s. Ə, birinci növbədə Vax hesabımız olmalı bizim. Cloud Vault vasitəsilə desən açırdıq. atomichub.io-ya girərək buradan bir dənə Vax hesabı açırıq. Google-dan açmışam mən hesabı açırıq. Ə, i̇ndi bilmirəm sizdə CPU xətası verəcək yoxsa burada bir 5-6 vaksımız olsa çox yaxşı olar çünki CPU xətası verə bilər. Bu dediklərin başa düşmürsünüzsə bayaq dediyim əvvəlki videolarımızı izləyin. Orda məlumat vermişəm əslində. E, burada hesabımıza giriş elədikdən sonra Atomic Hub-da və bu kompüterin o təəssüf ki, ona görə də mən kompüterin çəkirəm videosunu. E, o da telefonu qoşmuşam, mikrofon ələzi falan və sərə-sərə nə isə çəkirəm buraları. buradan giriş elediğinden sonra hesabımıza buradan böyle göstereyim size hesabımıza giriş eden bir şey buradan e, girip giri giriş edin sonra login basarak vax wallet sesiram bunu geti şekilde it otomatik Approve approve'ını sesiram buradan play'e bastım nickname sesiram uzunu bir olsun. Apro verirəm buradan. CPU hattası verə bilir belə. Vax. cloud, Cloud yazdım ama hep yok çıktı CPU hatası veren verəndə burada birinci sene Vax bizim research bölümüne girerek. Aslında hata yoktu ama ben yine bir iki tane Vax stake edeyim bura. sayfayı yenileyeceğim video uzun çekmesin istiyorum approve onu da approve edelim Aha, xəta vermədi. 2 dənə box istəyirdim i̇şte bura. E, Deməli belə bir səhifə olur bizim qarşımızda. Bizim burada edəcəyimiz şey çox çox asandır. Sadəcə font bölümünə dəqliyirik. 5 dəqiqədən bir font edirik. E, Apro-a basdım təkrar. Bu ovlanmağa çıxır, başlaya bilər. Hələ sizdə belə bir şey oldu. Siz nə slime öldürdün? E, 30 canım getdi və mənə bir dənə HP pod kazandırdı. Inventory bölümünə girirəm burada. HP podu tıqdıran. Burada mən canımı 50 ədəd artıra bilər. Bu işə yarayır. Və gördünüz kimi 4 dəqiqə 30 saniyə biz yenə gözlədərik. Məsələn, bir savaşa 30 canımız getdi, düzdür? Bir dənə savaşərsəm 30 gedəcək. Qalaca 40 canım. Artıq 40 can qalanda etimad var ki, güclü, məsələn, monster falan çıxa bilər dan canımız soxapara bilər, ölə bilərik. Ölmə, ölməməyə çalışın gedişəkilə. Canımız biraz azalanda free heal bölmünə tıklayıb burda indi vaxtım mənə 4 dəqiqə var deyə gedə bilmirəm. Free heal bölmünə tıklayara burdan e, cancını fullliyursan, amma 20 dəqiqə gözlətmə şolacaq sizi. Əbi yoxdur, onu mütləq edin. E, crafting bölmündə burda bu bizə lazım deyil əslində. Bunu biz small knife burda e, bundan çıxarsa əgər bizim qarışımıza o hunt digdan 8-dən çıxarsa və bu qədər qoldumuz olarsa bunu craft deyib sata bilərik. Qiymətə də bir də baxıram. Gördüyünüz kimi həmin o knife-ın yəni, bıçağın dəyəri 40 dollar, 40 dollar bəs elə bu şəkildə gedir. Mənə çıxan kart budur. Vaxt bax çıxdı 15 dollarlı bir kart çıxdı. Onu da satmamışam. Sizlə bərabərdir burada hunt-a gedim. Bunu mən karakterimin üstünə qoymuşdum əvvəl ekip. Nəyə Pluspidanın atak verəcəyini göstərir bu. İnşallah ki, səsdə problem yoxdur. Səsdə problem olarsa da üzrə xin. SIPU xətası verdiyini. Nuansını görməməli. 47% dolu deyildi axı. Xəta verən tətşirə yoxlamağa çalış. Ə, an gördüyünüz kimi xəta vermədi bu səfər. Deməli, slime öldürdüm. Mənə bu qədər gold verdi. Continue davam edirəm yəni nə isə bir yaxşı bir şey çıxmadı bu səfər. Bu ekip filiyində deyəsən xəta verir. Yoxsa bu hesabınuram. Nəsə sataram bunu 15 dollarə satışa qoyaram mən bunu yaxşısı. Bu şəkildə ə, məsələn 30 dalım getdi. Bir də nə savaşa girəcəm. Ondan sonra free heal bölməsinə tıklayacam. 20 dəqiqə mə gözləyəcək burada. 20 dəqiqədən sonra canım full olacaq. Təzə yenə hunt bölməsinə girəcəm. Yenə savaşmağa davam edəcəm. Bu şəkildə 2 də nə hesabla artıq şimarşi cüremin içten hesapını eliyen bu şekilde, ee, hamas'tan ne düşer düşer girerim satarım 5 dolar 10 dolar 20 dolar kazanız da yani. Ee, Bugünçü videomuz bu kadar kısadı. Eğer burada vax gönderme istiyorsanız, vax hesabınıza binas'tan vax alarak gönderebilirsiniz. En minimum vax orada kamisiyodu 1.5 vax kamisiyodu tutacak sizden. və mnet.sign up.one məsələn mənim adresim budur. Siz də fərq olacaq. Həmin adresə çəkib göndərə bilərsiniz və ya YouTube-dan başqa videolar da baxa bilərsiniz ki, necə göndərmək olar. Amma çətin deyib. Yazın kömək edəram mən sizə. Bu qədər videonu tez bitirib yekunlaşdırım, sizlərlə paylaşım ki, girib bunu maksimum şəkildə dəyərləndirib pul qazana biləsiniz. Həqiqətən uğurlar, bol qazanclar. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Yaxşı? Sağ olun.